Bugün Azərbaycan televiziyasının növbəti eksperiment rubrikasının çəkilişindəyik. Gördüyünüz balaca aktrisamız yaxınlaşacaq insanlara və onlara yolunu azdığını, anasını, atasını tapa bilmədiyini vurğulayacaq. Digər iki aktyorumuz isə yaxınlaşaraq uşağı qaçırmaq istəyəcəklər. Görəsən, indi insanlar uşağa kömək edə biləcəklərmi? Gəlin bunu birlikdə izləyək. Anam, itirmişəm, tapa bilmirəm. İnan bilmirəm. Getdim ki, hal yaxud, getdi o aptekə. Mən getdim su almaq, dərmanın bir yerdə etsin deyə. Hər yeri axtarım, tapa bilmirəm. Aydan, bayaqdan biz də səni axtarırıq. Haradasan? Siz kimsiniz? Gel görək sən aktarır. Gel. Atanın dostu. Mən zatım yoktu mənim. Necə atan yoktu? Elçin kimdir? Gel gel kızım bizim sana. Ama siz tanırım axı mən sizi. Yok da. Tanrı atasının dostu yok Elçin əmi. Yok yok dostu yok. Atasının dostu yok. Mən zatım yoktu mənim. Sakit dur. Necə? İhtiyac yoktu. Hanım ihtiyac yok. Telefon yığıştık gedek. Gel kızım gel. Polisi yığmayın. Ne kadar yana polisi yığmayın. İhtiyac yok. Hanım ihtiyac yoktu. Hanım ihtiyac yok. Hanım ihtiyac yok. Hanım narahat olmayın da polisi yığmayın. Ben mi bakıyorum? Bırakmayın bir dakika. Gel gel. Bırakma hanım öz başına. Gel de gel. Yok da. Gel gel. Elçin əmi qalın. Qardaş tanıyırıq. Mən tanıyırıq. Tanıyırıq da narahat olma qardaşım. Atasının dostu yox. Zəhmət olmasa vəsiyyəm təmin edir. Vəsiyyəm yox. Qardaşım vəsiyyəm. Dostum, dostum deyək. Bir dənə baxın. Hayır dostum, bir dənə səbirli olun. Yox da mən istəmirəm. Hayır, qardaşım. Bir dənə əlbisə, işlərin əlbisə. Bir dənə səbirli olun. Allah əlbisə. Yox, bildin də qardaşım, bir dənə səbirli olun. Qız anasını gözləyir də. Bilməyə bura tanıyırıq bizi. Biz tanışıyoruz. Biz anasını görürüz. Narahat olma da kardeşim biz tanışıyoruz. Biz anasını görürüz. Bir dinleyin kardeşim tanışıyoruz. Sen ben başa düştüm sen. Ben sen başa düştüm. Sen başa düştüm. Kardeşim deyirəm ki biz anasını görürüz. Ha. Başka problem istedim. Yok her şey yaxşıdır. Ona gelebilirsin. Yo atasının dostu yok hanım narahat olmayın. Yani bu sen. Ay hanım hiç narahat olmayın da. Özümüz aparacak. Bəli. Qorxmur. Gəl, gəl qızım, gəl, gəl. Aydan, gəl qızım. Gəl qızım, eşitsən? Gəl. Tanıyır da xanım. Tanıyır, tanıyır, atasının dostu yox. Atam bıraktı məni. Bırak qızı. Bir dənə qulaq asın. Xanım tanıyır da. Tanıyır bizi. Gəl, tanımadın, Elçin əmi geldi. Ne ki tanımıram? Mən tanımırsan sən. Tanımıram, tanımır. Tanıyır da xanım, tanıyır deyir. Deyirəm tanıyır. Bir dənə eşitsiz xanım. Atasının dostu yox. Uşaq tanıyır. Yok atasının dostu yok da. Sen Elçin, Elçin dostu yok biz. Elçin gələt eləyir. Elçin dayı tanımışsın sen. Özün atanın adı Elçin deyil. Sen kısa ne istiyorsan. Seni tanımır, deli çek. O polis övür. Kimi? Ay yok tanıyırıq, narahat olma dayı. Görün şimdi neyiz. Sen ne tanıyorsun? Yok bunun atasının dostu yok. Atasının dostu yok, narahat olmuyor. Ha, narahat olmuyor. Atasına bakın ben sana. Elçin əmin dostu yok da gel. Elçin neyin özü atanın adı? Gel bir tanıyorum. Bir dakika olar, ben hemşireyim. Bir dakika tanıyırsan bildim de, ben uşaqla danışım. Elvi çek. Çək əlbi bir dəqiqə. Yox, daha polisi niyə keçir var? Sənin adını tanımırsan, bir dəqiqə bırak. Hədə dostu, atasının dostu ya. Tanıyır atasının nömrəsini verər, mən zəng eləyərəm, gəlib məndən götürər. Bildiməyə xanım bilirəm. Yaxşı, bir dəqiqə götürür. Biləcək nömrəsini, əlbi vurma uşağa. Vurma əlbi uşağa, deyirəm. Xan, biz onun atasının dostu yox da. Atasının dostu bu tələ. Atasına zəng elə. Narahat olmayın, dostum, narahat olmayın, atasının dostu yox, apar atasını. Bildim də. Bildim də, qardaşım, qulaq as mənə. Bildim ey qardaşım. Atasının dostu yox, Elçin dostu yox. Bildim ey. Xanım, bu bizim Azərbaycan televiziyasının sosial eksperimenti idi. Çox sağ olun.